Bəzən ziyarətə gedəndə zəvvarlar elə ki, imamın hərəminə daxil oldular. Məsələn, İmam Hüseyn əleyhissalamın hərəmində getdilər ziyarətə, daxil oldular hərəmə, gəldilər İmam Hüseyn ağanın qəbri olan hissəyə çatanda istəyirlər ki, o zirəhdən gedib tutsunlar. Nə qədər ki, əlini o zirəhdən tutmuyor, özünü İmam Hüseyn ağaya yaxın hesab eləmir. Məsələn, razı olmaz ki, qıraqdan dursun İmam Hüseyn ağaya salam versin. İstəyər gəlsin, yaxınlaşsın zirəhə, zirəhin düz yanından, yaxınlığından imama salam versin. Əlini tutsun o zirəhdən, imama salamın versin, duasını eləsin. Biraz qırağdan belə, məsələn, bir metr qırağdan belə hətta salam verməyə razı olunur. Zirəhdən tutanda özünü daha yaxın hiss edir. Amma həmin his zəmanə imamına qarşı nə qədər? O ki, diridir. Nə qədər istəyirsən ona yaxın olasan? Biz indi deyək ki, yox, biz elə Allaha yaxınlaşmaq üçün yaşayırıq. Biz elə İmam Zaman ağaya yaxınlaşmaq üçün yaşayırıq. Yox, biz zirəhə yaxınlaşıb, diri imama yaxınlaşmaq istəməyən bir yaşayış tərzindəyik. Biz, o imam ki, bizlə bir yer yaşayır, həyatdadır, ona yaxınlaşmaq istəmirik. Amma zirəhdən tutmaq istəyirik.